Sen necə adamsan, hə? Hə? Sen utanmadın? Mənim ağlımın cundan da keçməzdi sən görüşdüyün qız mənim əmim qızı Türkan ola bilər. Nə oldu, tutuldun? Dilin tutuldu, danışmağa sözün yoxdu. Nə oldu, cavab ver də. Nə varsan, sən Türkan kimdir? Heç olmasa bir dəfə dürüst ol, heç olmasa bir dəfə dürüst ol. O da sənin Tofiq ustan zəng eləmişdi. Açmayacaqdım, gətirib telefonu sənə verəcəydim. O dəli şeytan dedi ki, Simuzer, aç burada nəsə var. Açdım ki, Türkan xanım, səninlə görüşə hazırlaşırmış. İnkar elə də indi. Niyə inkar eləmişsən? Bacarmırsan? Eləyə bilməzsən axı, sənin ona hünərin çatmaz. Ay qız. Hə? Nə eşitməzsən sən? O mənim doğmaca əmim qızı deyə başa düşürsən sən. Sən məni ona necə dəyişə bilərsən? Sən necə adamsan? Allah ikimizin də belasını versin. Sən də o gün mənim anamla danışanda Türkan nəzərdə tuturdun, hə? Bir dənə mən idim də axmaq kimi dünya aləmdən xəbərsiz. Siz necə adamsınız? Niyə utanmırsınız? Sən niyə tam yerə girmirsən? Nə olub, qardaş? Nə haqqı idi? Hə?